Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Tanınmış ilahiyyatçı Hacı Şahin Həsənli vəfat edib. Qafqaz İnfo'ya istinadən xəbər verir ki, bu barədə onun rəsmi səhifəsində məlumat verilib. Hacı Şahinin hansı səbəbdən vəfat etdiyi açıqlanmasa da, ictimaiyyətə bununla bağlı əlavə məlumat veriləcəyi bildirilib. Qeyd edilib ki, bugün səhər saatlarında Hacı Şahin dünyasını dəyişib. Qeyd edək ki, 48 yaşlı Hacı Şahin mənəvi dünya milli mənəvi dəyərlərimizin təbliği, ictimai birliyinin təsisçisi və sədri, eyni zamanda Qafqaz Müsəlmanları İdarəsinin Nəsimi rayonu üzrə nümayəndəsi idi. Allah rəhmət eləsin, yaxınlarına səbir versin.